ekrandasınız. Bugündən etibarən artıq ölkəmizdə xüsusi karantin rejiminin yumşaldılmasına başlanıldı. Belə ki, Bakı metropoliteni hava və yerüstü nəqliyyatın fəaliyyəti bərpa edildi və hər kəsi ən çox sevindirən xəbər isə artıq açıq havada maska taxmağa ehtiyac yoxdur. Amma yenə də qapalı məkanlarda maska taxmaq məcburi hesab olunur və iyunun 10-undan etibarən isə yenə də bir sıra yumşaldılma tədbirləri həyata keçiriləcək. Xatırladım ki, iri ticarət mərkəzləri, idman zalları, ibadət yerləri və çimərliklər artıq fəaliyyət göstərəcək. Bundan sonra ancaq çimərliklər ötən ilki qaydalarla tənzimlənəcək, yəni çimərliyə giriş-gəliş qaydaları. İdman zallarına giriş isə ancaq xüsusi sənədlə mümkün olacaq. COVID-19 pasportu. Həmin bu sənəd vasitəsilə siz artıq idman zallarına gedib gələ biləcəksiniz. Həmin pasport haqqında məlumat vermək istəyirəm. Bu pasport belə ki, iki cür olacaq, yəni iki sertifikatdan ibarət olacaq. İmmunitet sertifikatı və COVID-19 immunitet sertifikatı və vaksin sertifikatı. İmmunitet sertifikatı onun üçündür ki, yəni siz artıq COVID-19-a yoluxub sağalmışsınız və immunitet sertifikatı əldə edə bilirsiniz. Vaksin sertifikatı isə hər iki dozanı vurdurmuş vətəndaşlar yararlana biləcəklər. Yəni ki, əgər siz hər iki doza vaksin olunmuşsunuzsa, həmin sənədi əldə edə bilərsiniz. Bu sənədi əldə etmək üçün isə siz e-təbiblə də bu sənədi ala bilərsiniz və yaxud da ki, icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin saytından həmin sənədi əldə etmək mümkündür. Bizdən isə hələlik bu qədər.